Artıq payız mövsümündəyik. Xəstəliklərin daha çox özünü göstərdiyi bu aylarda qripə və koronavirusa yoluxmamaq üçün ehtiyatlı davranmalıyıq. Bunun üçün isə sadə tövsiyələrə əməl etmək kifayət edir. Fəsil dəyişkənliyi, eləcə də havaların soyuması koronavirus pandemiyasının yayılmasına daha da əlverişli şərait yaradır. Səhiyyə Nazirliyinin baş infeksionisti Təyyar Eyvazov deyir ki, xəstəxanalara ağır vəziyyətdə daxil olan xəstələrin böyük əksəriyyəti evdə qeyri-həkim mütəxəssislər, tibb bacıları, hətta bəzi hallarda ümumiyyətlə tibbi təhsili olmayan şəxslər tərəfindən müalicə olunurlar. Bu isə bəzən arzu olunmaz nəticələrə səbəb olur. Xəstəliyin ağırlıq dərəcəsinin düzgün qiymətləndirilməməsi və müalicənin düzgün aparılmaması hesabına son nəticədə ağırlaşmalar baş verir və xəstəxanaya daxil olarkən artıq gecikmiş bir vəziyyətdə və bəzən hətta bunların nəticəsi olaraq ölüm halları baş verə bilir. Yalnız həkim mütəxəssis hansı ki bu işlə məşğul olur və bu xəstəliyin müalicəsi üzrə diagnostikası üzrə xüsusi hazırlıq keçib, yalnız onlara müraciət etsinlər və beləliklə həyatlarını riskə atmasınlar. Baş infeksionist əhalinin tibbi maskadan istifadə etdikdən sonra bükərək cibinə qoymaq vərdişinə də toxundu. İstənilən halda, əgər maska düzgün istifadə olunmursa, bu nəyə ki o insanı qorumur, əksinə o insan üçün yeni yoluxma mənbəyinə çevrilir. Əgər biz bu maskanı geyinir və çıxardırıqsa, burada yalnız onun bağlarından tutaraq bunu etmək lazımdır. Çünki onun xarici tərəfi artıq ola bilər ki, yoluxmuş hava ilə orada deməli, təmas olmuşdur və biz əlimizi ora vurarıqsa və yaxud da ki, onu qatlayıb cibimizə qoyuruqsa, həm əlimiz çiklənir, həm paltarımız çiklənir və sonradan biz qeyri-iradi olaraq əlimizi gözümüzə, ağzımıza, burnumuza vurduqda özümüzü yoluxdura bilərik. Təyyar Eyvazov qeyd etdi ki, koronavirus və digər respirator virus infeksiyalarının kliniki əlamətləri o qədər oxşardır ki, bunları ayırd etmək çox çətindir və bəzən isə xüsusi laborator müayinəsiz mümkün deyil. Buna görə özlərində hərarət, ümumi zəiflik, kataral əlamətlər hiss etdikdə evdə qalmalı, özünü tədric edərək telefonla sahə həkiminə müraciət etmək lazımdır. Əkbər Əlizadə, Kəmalə Məmmədova, Şəhriyar Əhmədli, Mahmud Rövşənoğlu, ATV Xəbər.